Bugünkü qonağımız Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü, istiqlalçı deputat İbrahim İbrahimlidir. İbrahim bəy, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Mən istəyərdim biz bu ictimai-siyasi vəziyyətlə bağlı bizim dinləyicilərə məlumat verək. Maraqlı bir mövzu açaq. Ona görə sizi dəvət etmişik bu verilişə. Xahiş edirəm bu barədə, ümumiyyətlə son zamanlar ictimai-siyasi vəziyyət mürəkkəb bir xarakter alıb. Demək olar ki, sosial şəbəkələrdən, mətbuatdan kifayət qədər çoxlu sayda informasiya yayılır. Ancaq hər halda bizim dinləyicilər düşünürəm ki, daha çox onlar üçün maraqlıdır ki, nə baş verir? Ölkədə nə baş verir? Bu haqda sizin xahiş edirəm öz fikirlərinizi bizim dinləyicilərə çatdırasın. Son dövrlərdə ölkədə bir sərtləşmə tendensiyası hiss olunur. Yəni, hakimiyyətin daxili siyasətində repressiya yüksələn xəttindən davam edir və müxalif qüvvələrə qarşı çox sərt, kəskin təpki göstərilir. Təbii ki, bunun ictimai-siyasi səbəbləri var. Mövcud durumu şərtləndirən başlıca faktorlardan biri hakimiyyətin bütövlükdə, bütün istiqamətlərdə, bütün arsenalı ilə birlikdə 2018-ci il seçkilərinə hədəflənməsidir. Hakimiyyət bütün siyasətini 2018-ci il üzərində qurur. Ortalığa belə bir sual çıxır ki, 2018-ci ilin əhəmiyyəti nədən ibarətdir, önəmi nədən ibarətdir ki, hakimiyyət bütün daxili və xarici siyasətini məhz bu hədəfin üzərində qurur və bütövlükdə bu hədəfə köklənibdir. Təbii ki, 2018-ci il prezident seçkiləridir. Həm də 2018-ci ilin əhəmiyyətli önəmi ondan ibarətdir ki, 2018-ci il hakimiyyətin ötürülməsi ilidir. Azərbaycanda biz belə bir prosesi bir dəfə yaşadıq. Yəni, 2003-cü ildə hakimiyyətin atadan oğlu ötürülməsi prosesini yaşadıq. 2003-cü il seçkilərində bunun şahidi olduq. Əgər fikir vermişsə, 2003-cü il seçkilərinin əvvəldə və 2003-cü il seçkilərinin girişində də hakimiyyət bütövlükdə siyasətini sərtləşdirdi. Hakimiyyət repressiv aparatını işə saldı və heç təsadüf deyil ki, 2003-cü ildə 1500-ə yaxın insan bu və ya digər formada cəlb olunmuşdu, istintaqa onların içərisində təqribən aşağı-yuxarı bir xeyli adamları həbs elədilər. Həmin oxşar hadisə yenə təkrar olunur. Yəni, 2018-ci ildə yenə təkrar etmək istəyirlər yəqində. Təbii, çünki hadisələr oxşardır. 2018-ci ildə hakimiyyətin yenidən ötürülməsi prosesi başlayır. Hakimiyyəti İlham Əliyev özünün həyat yoldaşı Mehriban Əliyevə ötürmək istəyir. Əgər xatırlayırsınızsa, İlham Əliyevin əmrisi, Heydər Əliyevin qardaşı, rəhmətli Cəlal Əliyev çıxışlarının birində artıq Əliyevlər erası bitdi, yeni bir era başlayır, bu da Paşayevlər erasıdır. Gerçəkdən də hakimiyyət daxilində Paşayevlər klanının ortalığa çıxması hakimiyyət daxili ziddiyyətlərin yaranmasına səbəb oldu. Çünki yeni bir partisi ortalığa çıxırdı. Həm siyasi iddiası, həm iqtisadi iddiası olan bir partisi ortalığa çıxırdı. Və beləliklə, bu klanın başlıca hədəflərindən biri o idi ki, gələcəkdə hakimiyyət, siyasi hakimiyyət iddiasını reallaşdırsın. Və ona görə də bu proses 3 mərhələdə davam elədi. Biz onun 2 mərhələsini yaşadıq, keçdik. Birinci mərhələ iqtisadi mərhələ idi ki, bu klan iqtisadi risakları ələ keçirdi, özünün iqtisadi hakimiyyətini möhkəmləndirdi, maliyyə resurslarını ələ keçirdi. Demək olar ki, hakimiyyətin maliyyə bütövlükdə yaranmış və onu idarə eləməyə cəhd edən holdinglərin nəzarətindən çıxarılıb
Paşayevlər klanının nəzarətinə keçirildi. Heç təsadüfü deyil ki, bilirsiniz ki, Ata Holding tamamilə Vergilər Nazirinə aid olan bir holdingidir. Ata Holding'in Paşayevlərin nəzarət altına keçməsi və bunun timsalında digər holdinglərin bu klanın nəzarət altına keçməsi prosesi baş verdi. İqtisadi hakimiyyətini risakları ələ keçirib hakimiyyətini möhkəmləndirəndən sonra nəhayət siyasi risakların ələ keçirilməsi və hakimiyyət daxilindəki siyasi vəzifələrin tədricən ələ keçirilməsi istiqamətində addımlar atılmağa başladı və biz bunun ilk addımını təhsil nazirinin, Müsir Mərdanovun əvəzlənməsi ilə müşahidə elədik, şahid olduq, gördük və eyni zamanda orada bir nəticə də ortalığa çıxdı ki, yeni təhsil nazirinin artıq bir neçə ildir ki, fəaliyyət göstərir və məlum oldu ki, adamların yerin dəyişməsi ilə mümkün sistemin dəyişməsi mümkün deyil. Adamların yerin dəyişməsi ilə islahat keçirmək mümkün deyil. Amma xatırlayırsa, həmin ərəfədə də bunu islahat adı ilə təqdim elədilər ki, biz yeni bir təfəkkürə malik olan, xaricdə təhsil almış, ingilis dilli bir kadr gəlinləşdirilir. Əslində bu kadr da Paşayevlərə yaxın kadrıdır və bu kadrdan sonra isə, yerləşdirilmiş bu kadrdan sonra növbəti mərhələ siyasi struktur dəyişikliklərinə başladı. Ən əsası isə proseslər, deməli bu ilin fevral ayında İlham Əliyevin öz həyat yoldaşlığı birinci bizi prezident təyin eləməsi ilə başladı və bunu islahat adı ilə ölkədə yeni bir islahat davamasını yaratmaq, ölkədə islahatlar keçiriləcək, siyasi islahatlar, iqtisadi islahatlar, sosial islahatlar və sosial yönümlü layihələrin gerçəkləşdirilməsi, insanların xalqın maddi rifahının yaxşılaşdırılması ilə bağlı müxtəlif təbliğat kampaniyaları quruldu. Və eyni zamanda, yadınız xatırlayırsınızsa, yol xəritəsi deyilən 12 istiqamətdə yol xəritəsi deyilən bir proqram da hazırlandı xarici mütəxəssislərin, yerli mütəxəssislərin birgə iştirakı ilə və o kampaniyada təbliğat da aparıldı, amma onunla bağlı da ciddi bir dəyişiklər, ciddi bir islahatlar görülmədi. Artıq gözləntilər dəyişməyə başladı ki, bu hakimiyyətdən islahat gözləməyə dəyməz və bu hakimiyyət islahat aparmasına qadir deyil. Nə üçün qadir deyil? Çünki islahatın aparılması birbaşa hakimiyyətin özünə yönəlmiş bir xəttdir. Ona görə də islahatın aparılması bu hakimiyyətin özünün iflas olması, sistemin dəyişməsi deməkdir və təbii ki, islahat birbaşa mövcud mafiya hakimiyyətinin əleyhinə işləyən, mövcud hakimiyyətinin əleyhinə işləyən bir hərəkət olduğuna görə bunu imitasiya eləməyə başladılar və nəhayət prezident aparatında, siyasi sistemində, öz alimlərində prezident aparatına, prezident administrasiyasına əvəz elədilər, yeni kadrlar, heç bir kadr dəyişikliyi olmadı. Strukturun təsiri altında olan kadrlar, söhbət yox, eyni deməli, administrasiyada, prezident administrasiyasında indi birbaşa keçdi prezidentin deyək ki, öz təsir altına. Gəlin bir məsəl var məşhur, toplanımların geri dəyişəndə cəm dəyişmir. Doğru. Yəni, əlinin yerini vəlinin yeri ilə dəyişmək və yaxud da vəlinin yerini əlinin yeri ilə dəyişmək islahat demək deyil. Əgər bu adamlar islahat aparmaq imkanında olmuş olsaydılar, əgər gerçəkdən bu adamlar niyyətləri belə olmuş olsaydı, 26 ildə bu islahat aparardılar və müəyyən nəticələr əldə olunardı. Yəni, neft pullarının gəldiyi elə bir məqamda daha real bir şərait vardı islahatların aparılması üçün. Amma hakimiyyət o islahatları aparmadı, əksinə. O, deməli, layihələri mənimsəməyə başladılar. Beləliklə, üzr istəyirəm, buradan belə çıxır ki, yəni bu son zamanlar baş verən hadisə ilə bağlı, yer dəyişmə ilə bağlı, əslində yer dəyişməyib, təsir demək olar, dairəsi birindən o birlə ötürülüb. Burada demək olarmı ki, bu hakimiyyət daxilində klanlar arasında baş verən, indi son zamanlar bunu da sosial şəbəkələrdə, sonra saytlarda və mətbuatda belə demək olar ki, fikirlər formalaşıb ki,
Güya hakimiyyət daxilində çox ciddi qarşıdurma var. Klanlar arasında qarşıdurma var. Yəni bu son olayı onunla əlaqələndirmək olar mı? Kadr məsələsi. Bilirsiniz, hakimiyyət, biz hakimiyyəti klassik anlamda qəbul edirik. Amma indi real klassik anlamda hakimiyyət Azərbaycanda yoxdur. Azərbaycanda kriminal mafiya sistemi var. Yəni Azərbaycan mafiyalı sisteminə məxsus olan prinsiplərlə idarə olunur. Mafiyanın özünün qayda qanunları var. Mafiya daxilində o qayda qanunları pozan hər bir adam hökmən cavab verməlidir. Yəni o adam cəzalandırılır və istənilən mafiyanın üzvü nə qədər böyük imkanları olursa olsun o cəsarət göstərib mafiya rəhbərinə qarşı çıxa bilməz. Bu mafiya sisteminin özünün deməli daxili qanunlara uyğunluğudur. Sadəcə olaraq burada kriminal mafiya hakimiyyəti prioritetləri dəyişir. Yəni hakimiyyəti Əliyevlərdən Paşayevlərə ötürür. Belə bir vəziyyətdə isə köhnə komanda yeniləri ilə əvəz oluna bilər. Amma köhnə komanda qalmaq şərti ilə bunlar yenilərini də əvəz eləməklə Mehriban Əliyev özünün paralel şəkildə komandasını yaratmağa başlayır. Çünki 2013-cü il artıq növbəti biz dediyimiz o üçüncü mərhələ hakimiyyətin Əliyevlərdən Paşayevlərə ötürülməsi 2018-ci ildə hüquqi cəhətdən təsbit olunmalıdır. Bax, bütövlükdə bu 2018-ci ilin hədəf seçilməsi də bununla bağlıdır. Və 2018-ci ildə rəqabətsiz prezident seçkilərini keçirmək istəyirlər. Heç kim mali olmasın, rahat, asudə seçkiləri elan eləsinlər. Amma ortalıqda çox ciddi bir rəqib var. Ortalıqda çox ciddi rəqibin arxasında dayana biləcək böyük nəhəng təşkilat var. Güc var. Güc var. Bu rəqib kimdir və bu təşkilat hansılardır? Təbii ki, bu rəqib Əli Kərimlidir. Və ona görə də son dövrlərdəki proseslər Əli Kərimli ətrafında cərəyan eləməyə başlayır və prosesləri Əli Kərimlinin sədri olduğu təşkilatın üzərində qurmağa başlayırlar. Milli Şuranın ətrafında qurmağa başlayırlar və bütün aqressiv, bütün arsenallarını işə salırlar. Deməli, burada məqsəd 2018-ci ildə çox ciddi rəqib ola biləcək Əli Kərimlini sıradan çıxarmaq, Əli Kərimlinin arxasında dayana biləcək partiyaları, başda Azərbaycan Xalq Cəbhəsi olmaq şərti ilə və eyni zamanda Milli Şuranı sıradan çıxarmaq istəyirlər. Və buna görə də siz fikir verin, Mehriban Əliyevanın vice-prezident təyin olunandan sonra Azərbaycan siyasətində, hakimiyyətin daxili siyasətində kəskinləşmə baş verməyə başladı. Hətta bu kəskinlik, bu daxili repressiya və bu kəskinlik, sərtləşmə o qədər yüksək səviyyədə davam elədi ki, eyni zamanda bu xarici siyasətə də yəni, fikir bilirsiniz, son hadisələr birbaşa Gürcüstanda baş verən, bir uzantısı Gürcüstana qədər gedib çıxdı. Nə baş verdi fevraldan sonra? Fikir verin. Fevraldan sonra kütləvi şəkildə jurnalistlər hədəfə alındı, blogerlər, məsələn, korrupsiyaya qarşı mübarizə ilə bağlı aktiv şəkildə fəaliyyət göstərən Mehriban bəyin həbs olunması. Mehriban bəy nəyə görə həbs olundu? Mehriban bəy çəkdiyi videolara görə, yaydığı videolara görə həbs olundu. Mehriban bəyin arxasıca digər jurnalistlərə qarşı təpkilər, sosial şəbəkələrdə olan insanlara qarşı təpkilər başladı və onların üzərində nəzarət cəmləşdirildi, onların mütəmadi danışıqlara çağırırdılar, profilaktik danışıqlar aparmağa cəhd edirdilər və nəhayət tədrisən sərtləşdirmə prosesini siyasi fiqurlara keçməyə başladılar. Aprel mitingindən sonra hədəf Azərbaycan Xalq Cəbhəsi seçildi və Azərbaycan Xalq Cəbhəsinin tərkibində olan üzvlərə qarşı bu repressiya güclənməyə başladı. Əgər xatırlayırsınızsa, hakimiyyət ciddi cəhdlə Əli Kərimlini, yəni prezident seçkilərində ona rəqib olacaq Əli Kərimlini hədəfi almaq üçün Milli Şuranın sədri,
Cəmilə Zəminini hədəfə almaq üçün Nərdalan hadisələrini şirtməyə başladı və güya beynəlxalq aləmə təqdim eləməyə cəhd elədi ki, Nərdalan bu mövcud dediyiniz müxalifət, İslam yönlü müxalifətlə bir əlaqəyə girib, deməli, dünyavi müxalifət deyil və bu istiqamətdə ciddi şəkildə bir proses başlattılar. Çox təəssüflər olsun ki, bu çox ağır nəticələr verdi, ölümlə nəticələndi. Amma bu prosesləri məhkəmə prosesində tamamilə hakimiyyətin, Əli Kərimiyə qarşı yönəlmiş, Azərbaycan Xalq Səfəsinə, Milli Şuraya, Cəmil Həsənliyə qarşı yönəlmiş bu siyasət iflasa uğradı. Belə olan vəziyyətdə isə hakimiyyət daha da əsəbləşməyə başladı. Hakimiyyət daha da qəzəblənməyə başladı. Yeni yol axtarmağa başladı. Və yeni üsullar axtarmağa başladı. Artıq bu iflasa uğramışdır. Siz fikir verirsiniz, Nərdalan hadisələrində bütün deməli, xarici səfirliklərin nümayəndələri iştirak edirlər. Hadisələrin şahidi oldular. Nərdalan hadisələr bütövlükdə Qurama bir iş olduğu. Qurama bir iş olduğu ortalığa çıxdı və orada Fuadın çıxışları, Talib Barzadın çıxışlarında bu açıq şəkildə özünü göstərdi. İndi artıq yeni bir proses başladılar. Bu prosesdə məqsəd ondan ibarətdir ki, təşkilatın daxilində qorxu, vahimə yaratsınlar, təşkilatın aparıcı figurlarını həbs eləsinlər. Fuad Qəhrəmanlının həbsindən sonra Gözəl Bayramlının həbsi, çünki hər ikisi təşkilat daxilində çox böyük təşkilatı işlərə məhsul adamlar idi. Hər ikisi Azərbaycan Xalq Səfəsinin və Milli Şuranın mitinginin hazırlanmasında yaxından iştirak edirdi, birbaşa məsuliyyət daşıyırdılar. Ona görə də onlar hədəf seçildilər. İkinci hədəf isə Azərbaycan Xalq Səfəsinə gənclərin gəlişi artmağa başladı. Yəni, Azərbaycan Xalq Səfəsi həm ənənəvi müxalifət, yəni uzun müddət təcrübə toplanmış veteran hərəkatçılarla bir yerdə yeni bir qüvvə ilə, gənclərlə sintez. Son 6 ayda sayımız gənclərin hesabına 1600 nəfər artıb. Yəni, bu çox yaxşı göstərilirdi qısa bir müddətdə. 1600 nəfər yeni üzv qəbul olunub son 6 aydır və bunların hamısı gənc. Təbii, Əli bəyin sosial şəbəkə üzərindən gənclərə müraciəti, gənclərin axışması və eyni zamanda gənclərin aktivləşməsi. Siz təsəvvür edin ki, Seymurun həbsindən sonra onlarla gənclər Seymura əvəz eləməyə başladı. Başladılar, mətbuatda qəzet səhifələrində yazılar yazmağa başladı. Hakimiyyət bunu görür, sezir və narahat olur, əsəbləşir. Çünki bu siyasi müxalifəti sıradan çıxarmağa qarşısına məqsəd qoyan hakimiyyət əksinə nail ola bilmədiyinə görə agres. Hakimiyyətin agresivləşməsinin bir səbəbi də bununla bağlıdır. İndi ortalıqda bir psixoloji durum yaranır. Hakimiyyətlə müxalifət arasında. Və bu gərgin psixoloji durumda hakimiyyət səhvlər buraxa-buraxa gedir. Müxalifət isə hakimiyyətin buraxdığı səhvlərdən istifadə edib, həqiqətləri aşağılayır. Siz təsəvvür edin ki, bütün bu təzirlərdən sonra Əli Kərimli daha bütün hadisələrə adekvat reaksiya verir. Milli Şuranın üzvləri bir komanda kimi bütün hadisələrə adekvat reaksiya verirlər. Bu nə deməkdir? Bu deməkdir ki, deməli, lider və liderin komandası formalaşıbdır ətrafında. Bunlar yetişdirdilər, birgədilər, hakimiyyətin bu təzirlərinin, təqiblərinin qarşısında dayanırlar, əksinə ən yaxşı müdafiə hücum taktikasını seçiblər və bu təbii ki, tamam, hakimiyyəti narahat eləməyə başlayır. İndi hakimiyyət burada bir şeydən də qorxur. Daxildə bu qüvvələri yıpırtmaqla bərabər, bunları sıradan çıxarmaqla bərabər, eyni zamanda xarici faktoru, beynəlxalq aləmdən olan dəstəyi də kəsməyə cəhd edirlər. Bax, Gözəl Bayramlının həbsindən sonra məqsəd nə idi? Güya Azərbaycan Xalq Səfəsində və Milli Şura xaricdən maliyyələşir. Həbsindən sonra Əfqan Muxtarlının həbs olunması bu demək idi ki, Azərbaycana xaricdə çıxış bütün yeganə bir çıxış yolu qalır. O da Gürcüstan. Və bizim Gürcüstanda vətəndaş hərəkatı güclü olduğuna görə bizim burada təqiblərə, təzyiqlərə məruz qalanlarımız Gürcüstanda yerləşirlər, dissident kimi yaşamağa başlayırlar. Və beləliklə, Gürcüstanda olan əlaqələri kəsmək üçün hakimiyyət ciddi cəhdlə prosesə, hərəkətə keçdi, Əfqan Muxtarlının həbsi və Əfqan Muxtarlının həbsindən sonraki mənə belə gəlir ki, bu hadisələr
ki bu Milli Şuranı, Azərbaycan Xalq Cəbhəsini, Əli Kərimini, Cəmil Həsənini xarizlə bağlamaq, xarizdən maliyyələşdirir söz söhbəti artıq o qədər primitivləşdi ki, mənə belə gəlir bunu reallaşdıra bilməyəcəyiz. Çünki beynəlxalq təşkilatların çox ciddi şəkildə reaksiyası, təpkisi bu prosesin qarşısını alır. Psixoloji bir gərginlik, hökm sürük, hakimiyyət kifayət qədər qeyri-müəyyənlikdədir. Çünki hakimiyyət daxilində başlanan bu islahatlar, güya dırnaq arası islahatlar, ixtisarlar, filanlar, beşməkanlar kifayət qədər ciddi problemlər yaşanacaqdır. Və bununla yanaşı hakimiyyət qarşısında çox ciddi, sıradan çıxarmadığı, real ciddi bir rəqib görür, siyasi qüvvə görür. Hakimiyyətin narahatlığı, gərginliyi də bununla bağlıdır, qeyri-müəyyənliyi də bununla bağlıdır. Mənə belə gəlir ki, indiki vəziyyətdə müxalifət psixoloji cəhətdən hadisələrin gelişində hakimiyyətdən öz üstünlüyünü nümayiş etdirdi. Çox sağ olun İbrahim Bey, çox maraqlı idi. Mən bizim dinləyiciləri bir daha izlədiyi üçün bizləri təşəkkür edirəm və bizi izləməkdə davam edin.